Sentyabrın 6-sında Müasir Müsavat Partiyasının mərkəzi qərargahında partiyanın rayon şəhər təşkilatlarının, qadınlar, gənclər təşkilatlarının sədrləri ilə birgə idarə heyətinin geniş iclası keçirilib. İclasda ölkədə yaranmış ictimai-siyasi vəziyyət, Dağlıq Qarabağ ətrafında yaranmış son durum geniş şəkildə müzakirə edilib. 3 saata yaxın çəkən müzakirədə qərar alınıb ki, sentyabr ayının 22-sində saat 16:00-dan 18:00-a kimi Bakı şəhərində miting üçün nəzərdə tutulmuş yerlərin birində 10 min nəfərlik miting keçirilsin. Bu barədə sentyabrın 9-da Bakı şəhər icra hakimiyyətinə rəsmi müraciət olunacaq. Mitingin izdihamlı alınması üçün miting komitəsi yaradılmış. Komitəyə partiyanın nüfuzlu üzvləri, rayon şəhər təşkilatlarının sədrləri, qadınlar, gənclər daxil edilmişdir. İdarə heyəti partiya sədrinə səlahiyyət verib ki, bu ərəfədə Azərbaycanda fəaliyyət göstərən partiya sədrləri ilə görüşlər keçirsin və onlarla 22 sentyabr mitingində iştirak etmələri barədə danışıqlara başlasın.